İştirakçılar öz aralarında eğlenceli oyun keçirdiler. Salam uşaqlar. Salamlayıram hər birinizi. Bugünkü gün bura yığışmaqda məqsədimiz odur ki, günümüzə daha da rəngarəngli qasmaq üçün belə bir qərara gəldik ki, burada qısa səhnəciklər təşkil edək. Təbii ki, bizim səhnəciklərimiz bundan ibarətdir ki, səssiz səhnəcik olacaq. Yəni, sadəcə olaraq mən burada olan hər bir iştirakçıdan fikir alacağım. Onların fikri mənim üçün çox maraqlıdır. Yəni, kimsə düz tapsa, təbii ki, səhnəni görsədən adam vurğulayacaq ki, həqiqətən də düz tapıldı. Bu arada mən yeri gəlmişkən, Həmidə xanım aramızda yoxdur. Səhəti ilə əlaqədar biraz nasazdır. Allahdan şəfa dedir ki, tez bir zamanda inşallah qayıdar aramızda bizlə bərabər olar. Yəni, istəyirsinizsə başlayaq. Bizim üçün də maraqlı olar ki, görəsən uşaqlar nə səhnələr hazırlayıblar. Bəlkə Günay xanım, sizdən... Məncə maraqlı olacaq, gedişat daha da. Bu, mən belə düşünəm ki, daha da maraqlı olacaq. Siz Mila xanım. Buyurun. Səhv edirəmsə, siz tək olmayacaqsınız. Sizdə partner var. Buyurun. Deyimdə, mənim göstərəcəyim səhnəcək çox qısa bir fragmentdir, yəni qısadır. Sadəcə olaraq bir obrazı canlandıracam orada. Yalnız bir obraz canlandıracam, ona görə bərbaşdan yəni qısa olduğu üçün üzr istəyirəm.
da zəhmət olmasa gəlin. Siz hamınız gözəl insanlarsınız. Öpürəm sizin hər birinizi ayrı ayrı. Hə, gələn zamanlarda inşallah olar. Sağollaşaq, durağın bəlkə. Özünüz özünüzü bir alqışlayın.